Rusiya rəsmiləri hazırda Ermənistanda rəsmi səfərdədir. Müdafiə naziri Sergey Şoqu, Fövqəladə Hallar naziri Zeniçev, Xarici İşlər naziri Sergey Lavrov İrəvanda Ermənistanın baş naziri Nikol Paşinyanla Qarabağ məsələsini müzakirə ediblər. Ermənistan Nazirlər Kabinetinin mətbuat xidməti xəbər verir ki, Paşinyan Lavrovla görüşdə Rusiya ilə Ermənistanın strateji gələcəyə dair ortaq fikirlərə sahib olduğunu bildirib. Eləcə də görüşdə Rusiyanın müdafiə naziri Şoygu bildirib ki, vəzifələrimizdən biri qan tökülməsinin qarşısını almaqdır. Biz bunu etmək niyyətində və əzmindəyik. Şoygu onu da deyib ki, biz əməkdaşlığımızı hərbi texniki xətt üzrə davam etdirməyi müzakirə edəcəyik. Biz bura böyük planla gəlmişik və onu reallaşdırmağa ümid edirik.